Her şeyin farklıydı sevinci gemi. Denizde üzürsem, hoşbəxtdi gemi. Biçildi dalgalı, yam yaşıl zemi. Xiffetten sarılan zaman, xəstədi. Özümü anlayıb dərk edən gündən, küsüb xoşbəxtliydi. Uzaqdı məndən. Aylardı, illərdi boylanır gendən. Yanıma baş çəkmir güman. Xəstədi. Düşünmə sızlayan sazdakı simdi. Yonulmuş ağacdan gələn nalədi. Görəsən bu qədər paxıllıq nədir? Zirvəni bürüyən duman xəstədir. Gəhvani demişik, gəh da can alan. Hər zaman adını qoymuşuq yalan. Bilmir kimlərdir bu hala salan. Dünya azarlayıb, yaman xəstədir. Yaşamaq həvəsi tükənib bitməz. Sonda var dövlətin. Bir qəpi yetməz. Arzular istəyilər məkana yetməz. Ömrümüzü ölçən zaman xəstədir. Ömrümüzü ölçən zaman xəstədir.